Azərbaycanda Amerika Ticaret Palatası və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə təşkilatçılığı ilə qlobal pandemiya və post-müharibə dövründə iqtisadiyyatın vergi tənzimləməsi, dayanıqlı iqtisadi artım və münbit investisiya mühiti mövzusunda onlayn konferans keçirilib. Konferansda Dövlət Vergi Xidmətinin rəisi vəzifəsinin müvəqqəti icraçısı Orxan Nəzərli, Dövlət Vergi Xidmətinin digər vəzifəli şəxsləri, Azərbaycanda Amerika Ticaret Palatasının rəhbərliyi və təşkilata üzv şirkətlərin, habelə diplomatik korpusun nümayəndələri iştirak ediblər. Tədbirdə vergi qanunvericiliyi biznes mühitinin yaxşılaşdırılması və şəffaflıq məsələləri müzakirə edilib. Qarşılıqlı maraq doğuran məsələlərlə bağlı iş adamlarını maraqlandıran suallar ətrafında fikir mübadiləsi aparılıb. Tədbiri giriş sözü ilə açan AMÇAM-ın prezidenti Nuran Kərimov konfransın təşkili üçün göstərdiyi dəstəyə görə Dövlət Vergi Xidmətinin rəhbərliyinə təşəkkürünü bildirib, təşkilatın Azərbaycanın dövlət qurumları ilə apardığı konstruktiv dialoqdan məmnunluğunu ifadə edib. Bugünkü tədbirimizi biz qlobal pandemiya və post-müharibə dövründə iqtisadiyyatın vergi tənzimləməsi, dayanıqlı iqtisadi artım və mövcud investisiya mühiti mövzusuna həsr eləmişik. İqtisadi artım və yerli və xarici investisiyaların təşviqi bizim palatanın strateji mövzularından birisidir və fürsətdən istifadə edib bildirmək istəyirəm ki, biz İqtisadiyyat Nazirliyi ilə hal-hazırda investisiyaların təşviqinə, iqtisadi artım mövzusuna həsr edilmiş bir konferansın hazırlanması üzərində işləyirik və yaxın zamanda bu yaz mövsümündə bizim bu tədbir baş tutacaq. Tədbirdə çıxış edən Dövlət Vergi Xidmətinin rəisi vəzifəsinin müvəqqəti icraçısı Orxan Nəzərli Azərbaycan iqtisadiyyatının inkişafına verdikləri töhfələrə görə tədbir iştirakçılarına təşəkkürünü bildirib. Qeyd olunub ki, Dövlət Vergi Xidmətinin vergi siyasətinin və vergi inzibatçılığının təkmilləşdirilməsində vergi ödəyicilərinə yeni xidmətlərin təqdim edilməsində, bütövlükdə biznes mühitinin daha da yaxşılaşdırılması istiqamətində sahibkarların ictimai təşkilatları ilə müxtəlif müzakirələrin keçirilməsinə böyük önəm verir. Bütövlükdə Dövlət Vergi Xidməti sahibkarlıq subyektləri ilə açıq, fəal dialoqun qurulmasının tərəfdarıdır. Çünki hesab edirik ki, bu müzakirələr bizə dövlətin mənafələrini investorların maraqları ilə uzlaşdırmağa, vergi orqanları ilə vergi ödəyiciləri arasında qarşılıqlı etimadın artırılmasına nail olmağa, qanunvericiliyin aydın, inzibatçılıq mexanizmlərini şəffaf etməyə yardım edir və bununla da ümumi olaraq investisiya mühitini daha cəlb edici edir. Əgər biz 2020-ci ilə qısaca yekun vursaq, deyə bilərik ki, ötən il həm dövlət, həm də biznes üçün çox mürəkkəb bir il oldu. İqtisadi fəallığın azalması, sahibkarlıq subyektlərinin fəaliyyətində yaranmış məhdudiyyətlər bütövlükdə 2020-ci ildə biznesə ciddi çətinliklə üz-üzə qoydu. Bildirilib ki, yüzlərlə xarici və yerli şirkəti özündə birləşdirən AMÇAM Azərbaycan ilə Dövlət Vergi Xidmətinin münasibətləri səmərəli tərəfdaşlıq prinsiplərinə əsaslanır. AMÇAM-a üzv olan şirkətlər ölkəmizin inkişafında mühüm rola malikdir. Bu şirkətlər Azərbaycan iqtisadiyyatının ayrı-ayrı sahələrində geniş təmsil olunurlar. Qarşıdakı dövrdə vergi siyasətinin əsas istiqamətləri, vergi qanunvericiliyi və inzibatçılığı sahəsində əsas tendensiyalar barədə tədbir iştirakçılarına məlumat verilib. AMÇAM Azərbaycanın Vergi və Gömrük Komitəsinin sədri Ceyhun Məmmədovun moderatorluğu ilə keçirilən konferans investisiya mühitinin təkmilləşdirilməsi ölkənin iqtisadi inkişafının lokomotivi rolunda, vergi idarə etməsində müasir texnologiyadan istifadə, vergi yoxlamalarında yeniliklər, qanunvericilik istiqamətləri, effektivlik və apellyasiya imkanları və faydalı beynəlxalq praktika nümunələrinin ölkəmizdə tətbiqi adlı 4 paneldən ibarət olmaqla təşkil edilib. Konfransın sonunda biznes strukturlarının nümayəndələrini maraqlandıran məsələlərlə bağlı fikir mübadiləsi aparılıb, görüş iştirakçılarının sualları cavablandırılıb.